qripdən dərmanla 7 gün, dərmansız 1 həftəyə sağalır inancı sağlamlıq üçün təhlükəlidir. Məlum olub ki, bu fikrə uyğun davranmaq hətta ölümlə də nəticələnir. Təəssüflər olsun ki, qrip bir çoxu tərəfindən ciddi qəbul edilməyən xəstəlikdir. Bu xəstəlik xüsusilə mövsümi dəyişikliklərdə və havalar soyuduqca daha çox yayılır. Dərmanla 7 günə, dərmansız 1 həftəyə sağalmaq olur inancına görə isə insanlar lazımi tədbirlər görmür. Bu halda sinusit, laringit, faringit, qulaq iltihabı kimi fəsadlar yaranır. Mütəxəssislərin sözlərinə görə qrip və soyuq dəymə müalicə edilməlidir. Əks halda bu pnevmoniya və meningit kimi ölümcül xəstəliklərə yol açır. Xüsusilə uşaqlar, qocalar, hamilə qadınlar, artıq çəkili insanlar, xroniki tənəffüs və ürək damar xəstəlikləri, immun sistemi zəif olan insanlar qrip xəstəliyindən ciddi şəkildə təsirlənir. Ona görə də qrip olduğunuz zaman həkimə müraciət etməli və uyğun müalicə üsulları ilə sağalmaq vacibdir. Müalicədən əlavə sağlam qidalanmaq, balanslı maye, bitki çayı içmək, isti duş qəbulu və olduğunuz yerləri havalandırmaq da sağlamlığı bərpa edən üsullardandır.